Buyurun üreş sözlerinizi deyin Şefek Hanım. Ben çok memnunum. Berk diyeyim. Ben bütün gençlere davet ediyorum, tebrik ediyorum. Hem işe şart günlerde yarışak. Çok sağ olun. Buyurun. İlgare Hanım. İlham, sen bize özümüzü bir de genç hesap edemeyi hissetmek şansı verdiğimize çok sağ olun. Meslek plekanda ne dedi? Ondandır. Yani bu bir tiketop bir şey değil ama o müddet hayat ne oldu bize. Çok sağ olun. Buyurun, ben buyurun. Nergis Hanım, buyurun. Her şeye göre çok sağ olun. Hüsniye Hanım. Bütün gençler tebrik ediyorum. İçinde özünde genci o için biz de gençleşti. Biz de gençleşti ya. Çok sağ ol. Buyurun. Buyurun Almaz Hanım. Gençlere tebrik. Oğlum nasıl tebrik ediyorum. Gol premi kaç fazladır? Mükafat. Mükafat. Hamınıza. Hamınız layıksız ve hamınıza kısmet olsun. Ben bunu çok isterim. Hamınızı öpürüm. Çok isterim sizi. Buyurun Sevinç Hanım. Ben de sizi tebrik ederim. Berk. Aziz gençler, ben de sizi tebrik ederim. Sizi çok sağlam. Meneviyatça, ruhça sağlam görmek isterim. Size Azerbaycan'ın vatanımızın büyük ihtiyacı var sağlam gençlere. Milletimizi çıkardı bu batalıktan. Terbiyeli, ahlaklı ve sağlam olun. Çok, esas odur. Gülnar Hanım, teyzeler. Bizim stolumuzda iki tane genç kız oturdu. Bizim tiyatrımızın güzelleri. Onların kutsalında bütün tiyatrımızın gençleri, zavallarını tebrik ediyorum. Hamıya uzun ömür, can sağlığı, çoklu yaracılık uğurları arzu ediyorum. Arzu ediyorum ki, herkes öz aldı. Adımına göre layık olduğu uğuru elde eder. Buyurun. Amin. Buyurun Günel Hanım. Ben de bütün tebrikler. Gözlüğe. Bayramımız mübarek olsun. Yalnız ve yalnız uğurlar arzu ediyorum. Zümrüt Hanım. Ben de bütün gençlerin çarpıyorum. Eşen gitme. Üzerlerinde ne güzel şeyler var. Üreş sözüm oldu ki Allah bizim kalekti hemşe böyle mehriban eylesin, uzun ömürlü eylesin, o gün olsun ki gelen bu vakti inşallah bizim necə deyirlər, değerli kıymetimizi versinler, maaşımız o kadar artsın ki gelen herimiz bir tort getirerek burada oturak kesek yiyek. Tam siz ürünle deyelim, ver Facebook'a korkmuram. Çok sağ olun. Dururum. Çok sağ olun. Buyurun tebrik edeyim. Diyanın gedenler. Gözde irada sen getirmişsin. Tebrik edirik. Gençler günümüz mübarek olsun. Ve hemşe gençler. Roza Hanım. Gençler günümüz mübarek. Bunu size kim verir? Bunu mene verir. Bunlar ise yakın dostlarım verir. Kim verir? Demeli yakın torbada bir şey var. Çok sağ ol. İlham, hemşe genç İlham. Gün o gün olsun. Bak hele bak o gün de senin toyva yıkışa. Çok sağ ol, çok sağ ol. Çok sağ ol. Kızımın nişanında. Güler Hanım buyur. Ne de sen? Gençlik ne bilir? Gençlik bir güldü ömrün elinde. Test olur ömrün. Ama ben istiyorum. Bizim ürəyimizdəki gençliği hissi hiç vaxt görürüz. Bəli. Rasim Əlim, buyurun. Mən bütün gəncləri təbrik edirəm, mən artıq gənc deyirəm. Sən də gənc. Bayramınız mübarək. Hər o hər gəncə belə təbrik edirəm. Buyur, çox sağ ol. Eşkin, teatrın ən gənc aktyoru. Bəli. Amma bəli, əməkdar artistəm, mən fizikə təqəssüm. Dünən verdilər mənə bunu. Heç vaxt səni saymırlar. Bəli, toy yarım toyunda mənə öyrə ad verdilər. Ona elə mən bütün gəncləri təbrik edirəm. Mənim başıma gələn onların da başına gəlsin. İradə də... Bütün gənc hesab edirəm, bütün gəncləri təbrik edirəm. İçində də mən. Mən də təbrik edirəm. Çox sağ ol. Anlar. Mən hər kəsi təbrik edirəm. Bayram günündən. Yəni burada gənc tamaşaçılar teatrının hardasa bir dörddə bir hissəsi buradadır. Amma özü olmasa da ürəkləri olan bir çoxdur. Tam onların adından da təbrik edirəm. Heyşan Hacıbabayev. Ən əsas uzun ömür sahibi olur. Asiyahda Çiyeva. Sağ ol. Sağ ol. Sağ ol. Ən böyük varlıq. Elnur Bilinçik, Bilinç. Nigar. Ay uşaqlar, mən gənc tamaşaçılar teatrını sevirəm. Sevəcəm həmişə də. Bütün kollektivi sevirəm. Bütün kollektivdən bir dənədir və biz də səni sevirik və heç vaxt unutmayacağıq. Yarın həmişə ürəyimizdədir. Və istəyirəm
istəyirəm ki, istər yaşlısı, istəyir gənci, hamının hər şey ürəyincə olsun və hamını mən gənc hesab edirəm, hamını öpürəm. Buyur manav. Bütün deyilənlərə qoşulur, gənclər təbrik edirik, özü gənc, ürəyi gənc olan hamını təbrik edirik. Biz kollektiv olaraq bütün tədbirləri, bax, belə mehribancasına keçirdik. Hamıya da bunu məsləhət edirik. Bütün kollektivlərə, bütün ailələrə, belə şad günləri bildirdik. Hamı təbrik edirik. Ərsəl, nə diyor? Benim gençlerim dinlemiyor, ben konuşayım yine. Herkesin gençlik bayramını kutluyorum ben abi. Sizde var kutlu. Sizde gençlik günü var. Yok. Türkiye'de. Görsen sizde hamsı şey koça. Var. Gençlikte spor bayramı var. Spor ne o? Emin. Emin. Tüm gençlere tebrik ederim. Olan simasında genç tamaşa tiyatrosu aktör heyetini tebrik ederim. Çok sağ olun. Buyurun sabah gelin. Sabah bir tamam yine vereceğim. Mən bir əlavə eləmək istəyirəm. Bu yığıncağın səbəbkarı və təşəbbüskarı var. Bizim gənc aktrisamız Roza İbadova. Bəli. Amma pul xərcləyən insandır, həmkarlardır. Yo, estağfurullah. Sağ ol. Sağ olun. Eşq olsun gənc tamaşaçılar teatrına. Bayramımız mübarək olsun. Bir yerdə qocalaq. Qoşuluram, bayramlarımız mübarək olsun. Amma inşallah tək gənclər günündə yox, tez-tez yığışaq. Ən azı teatrda beləncəyik. Ən azı çay süfrəsində. Bayramımız mübarək. Eşqim, bir dənə qəbrəm. Tut məndə onların. Mən bütün gənc tamaşaçılar teatrını, bütün kolleksiyonu təbrik edirəm. Tək gəncləri yox, bütün gənc tamaşaçılar teatrının kolleksiyonu. Çünki bugün məhz bizim günümüzdür. Biz gənc tamaşaçılar teatrını, gənclər təbrik edirəm sizi. Və Bəhram bir söz dedi ki, şey oldu, nədir o, həmişə yığışaq, inşallah çalışacağım ki, bu adət ənənəni tez-tez edeyim, tez-tez biz yığışaq. İlham, çok gözəl idi, çok sağ ol. Çok sağ ol. Sağ ol, ayrılın, sağ ol. Nə deyirsən, Rasim? Çok sağ ol. İnşallah. Buyurun, buyurun. Oy, çok sağ ol. Siz ikiniz gözəl kan festivalçıları. O üçüncüsü de geldi, başını çıxartdı, qayıtdı. Bəli, bəli. Mən sizdən bunu gözləyirəm. Sağ olun uşaqlar. Çox sağ olun ki, dəvəti qəbul elədiniz. Sağ ol, deməli sən sağ ol ki, bizi səhv edin. Mən, estağfurullah, mən həmişə sizi 8 mart, 9 mart 14.00-də gözləyirəm.